Əlbəttə ki, yəni bu şəxsi bir sual olduğuna görə, yəni normalda düşüncəmi demək istəyirəm sadəcə. İndi əlbəttə ki, indiki fəaliyyətimlə Milli Məclisdə olmadığım zaman fəaliyyətim arasında fərq var. Çünki hal-hazırda daha çox xəstəxanamızda ictimai əsaslarla fəaliyyət göstərirəm və yanımda ona yaxın fərqli rezidentura ixtisasçılarının olduğu və onların təhsilinin davam olunması üçün tədris gedilir və bu tədris içərisində əlbəttə ki, sadəcə teoretik tədris deyil, həm də praktiki tədrisdir. Yəni onların ixtisasçı olaraq gələcəyə hazırlanması və çıxdıqları zaman tam bir şəkildə həyata qayıtması üçün. Şükürlər olsun ki, həyatımızdan razıyıq və amma onu da bildirmək istəyirəm ki, Azərbaycanda 2005-2015-ci ildə bir mənalı olaraq deyə bilərəm ki, rəsmi bir şəkildə dövlətin hər qəpik vergisini verərək maaşı alan sadəcə mən deyil, bütün qrupamız, komandamız o şəkildə maaş alıb və bununla fəxr edirik. Yəni nə qazan, yəni o deyir ki, vəsait olaraq öz hesabımıza keçibsə, mütləq dövlətin də və sosial sığortalar üçün də dövlətə olan yükümüzü vermişik və vergi qədər şərəfli bir ikinci bir şeyin olmadığını düşünürəm. Yəni vergi normal sivil ölkələrdə, gələcəyi düşünülən ölkələrdə hər bir vətəndaşın şərəflə ödəmə, yəni əskərlik getmək nə qədər bir şərəfdirsə, vergi vermək də o şəkildə olmalıdır və arzu edirəm ki, bu yolda hər bir gələcəkdə Azərbaycan həkimi də biraz əvvəl dediyim kimi sadəcə maaşların, əlbəttə ki, bugün səhiyyədə işləyən həkimlərin maaşlarının çox aşağı olması ilə əlaqədar problemlər var, hamımız da fərqindəyik. İcbari sığortaya dönüş sabit maaşların artımı deyil, performansına görə, gördüyü əmək fəaliyyətinə görə həvəsləndirici maaşların da olması ilə birlikdə ciddi bir şəkildə tibbin inkişafına təkan verəcəyi düşüncəsindəyim. Onun üçün gələcəkdə də düşünürəm ki, sadəcə bu qədər ağır bir sənəti işi görürsənsə, bunun müqabilində özünün və ailənin də minimum ehtiyaclarını rahat bir şəkildə həyata keçirmən lazımdır. Özünə hörmət eləməlisən ki, başqaları sənə hörmət eləyə bilsin. Bunun üçün də əlbəttə ki, əmək haqlarının ölkəmizdə bugün dövlətin də ortaya qoyduğu kimi optimal, faydalı bir şəkildə çevrilməsi üçün işlər görülür. İnşallah da nəticələrini birlikdə görərik.